Ümumi xəstəxananın vəziyyəti çox sıfır vəziyyətdədir. Gəncədən ziyarətdən qayıdarkən polislər tərəfindən sərt zorakılığa məruz qaldıqlarını iddia edən Qarabağ əlili Quliyev xanlar kanalımıza müraciət edib. İddiaya görə o, dostu ilə avtomobildə gedərkən polislər avtomobili əyləyərək sənəd təqdim ediblər. Bu zaman polis əməkdaşı bir qədər də irəli gedərək təpi yumruq ataraq münaqişə zəmini yaranmasına səbəb olub. İddiaçıların sözlərinə görə, mən canımı, qanımı qoymamışam ki, avtomobilimə təpi vurasan deyə etiraz etsələr də, avtomobil idarəyə aparılıb və polislər sonradan özlərindən dırnaq arasında polisə müqavimətə görə akt tərtib ediblər. Ayın 6-sında 14 raydalarında biz Mavzayda kompresindən ibadətdən gəlirdik. Namaz qılıb gəlirdik. Qardaşım məni istədi ki, evə düşür də. Mən iradımı bildirdim ki, vağzalda düşür, dedi, yox. Biz gəldik Üçülük qəsəbəsi olan yerdə qayı marqat elədi, maşını saxladı, işarəsi verdi. Qardaşım da maşını sağa çəkib saxladı. Qardaşınızdır? Dostluq. Hə, dostluq. Bəli. Maşını sağa çəkdi, saxladı. Gəldi, özümü təqdim elədi. Təqdim eləyəndə maşının sənətini istədi. Xanlar qardaşımız da Qarabağ 50-ləm deyə ona bildirdi. Vəsiqəsini çıxardıb göstərdi. Vəsiqəni bu alandan sonra Navarim Qarabağ əldisən deyib vəsiqəni içəri tulladı, maşının sənətini soruşdu. Dedi, ay kişi, namazdan gəlirdik, yenə də İraqını bildirdi, dedi Navarim. Xanlar maşını sürmək istəyəndə bu maşına təpik vurdu. Təpik vuranda xanlar maşını saxladı, düşdü, gəldi bunun yanına, qayıtdı ki, mən canımı, qanımı qoymuşam ki, mənim maşınıma təpik vurasan. Bu məqamda polis bunun sinəsinə yumruq atdı. Yumruq atanda mən ona kimi maşından düşüb gəlmişdim bunun yanına. Baxdım, ikinci qışalım, ikinci yumruğu vurmaq istəyib. Mən özümü qabağa verdim, ikinci yumruq məni tutdu. Məni tutandan sonra xanlar gördü ki, o canlı boylu xunlu əldi ki, daş götürə bu məqamda o xanlara qarşı qayıtdı ki, sən qaçsın, mənə daş götür, məni daşla vurmağa. Buna yaxınlaşdı, yaxınlaşanda sağ dizi ilə bunun qabırqa hissəsindən vurdu. Xanlar uzandı yerə. Yerə uzandı, başladı zarımağa. Zarıdı, sonra yuxarı çıxanda obisi qayıtdı ki, hələ məni də vur, məni də vur. Bu məqamda xanlar özünə yığıb çıxdı yola ki, mən sizə göstərəcəm, zəif vururdu ki, Qarabağ əllərini çağırsın. Bu məqamda başından bir də, boynuna bir də şalvarın arxa hissəsindən tutub gətdi, soxdu maşına, apardı polisə. Siz də məmatla aparıldınız polisə yoxsa? Xeyr, mən maşının yanında qaldım, təzən ofisi polis maşını sürdü, apardı, mən maşına oturmadım. Özüm gəldim Kəfəs rayonuna. Ki, hadisədə olmuşam, icazə verin, mən də gedim, izahat verim. Onlar məni içəri buraxmadı. Buraxmadı. Siz də xəstəxanada yatırsınız, yoxsa? Bəli, qardaşımın yanında qaldım. Özüm də müalicə olunam. Özü də müalicə olunam. Sizə də zərər deyil. Bəli, atılan yumurta mənə də zərlə gəlib, orada da snimkan vardı. Siz də şikayətsizdir. Özüm də ikinci qrup əlirəm. Həm də şikayətsizdir. Mən o dərəcədə şikayətçi deyəndə, yəni ki... Amma zədə dəyifdir. Bəli, zədə dəyifdir. Mən Quliyev xanlar Kərim oğlu özüm elə bir gənc yaşlarında Əfqanistanda hərbi qulluqda olmuşam, müharibə həyatı yaşamışam. Azərbaycan Respublikasında elə bir lənət olmuş ermənilər bizə qarşı Azərbaycan Respublikada mənim qanım götürür. Qarabağda Kəlbəcərdə gedən döyüşlərdə iştirak eləmişəm. 88-ci ildən bütün bu Qarabağ əlləri bilir. 89-cu ildən iştirak eləmişəm. Böyük bir əməyim olur. Mən onu xalqıma halal edirəm. Təəssüflər olsun ki, o zaman elə bir biz döyüşdə olduğumuz zaman
Qarabağ uğrunda bizlə bərabər polislər də döyüşürdü. Neçəsi də şəhid olubdu. Bizim yanımızda olubdu. Təəssüflər olsun ki, bugünkü gündə mən elə bir namazdan gələrkən, Allah'ıma ibadət edib namazdan gələrkən, dövlət yol polisi məni saxlayaraq sənədlərini təqdim elədi. Mən sənədimi təqdim elədim. Dedim, Azərbaycan Respublikasının hörmətli prezidentinin bizə böyük bir qayğısı var, hörməti var. O ona məhəl qoymuyor. Başladı mənlə çobud danışmağa. Mən gördüm ki, bu tərbiyəsi çobuddur. Qapını örtdüm, başını sürərkən mənim maşının arxa kılıqosuna təpi attı. Mən də düşdüm, elə bir ki, buna iradımı bildirəm ki, sən mənlə bərabər maşını alırsan. O mənim sinəmə bir yumruq ataraq dedi ki, sən polisə əl qaldırsan, sən polisə müqavimət görsədirsən. Sonra başladılar məni şantaj eləməyə. Mən də özümdən asılı olmayaraq, mən də söhüşdə söhüdüm, onlarla da mübahisə elədim. Mən arxaya çönərkən kalenka təhvil saldılar, mənim 4 qavurqam qırıldı. Onlar mənlə bu mübahisədə, davada çıxılmaz vəziyyətdə qalıb, mənə apardılar Kəpəz, Gəncə şəhər Kəpəz rayon polis idarəsinə. Mən Gəncə şəhər Kəpəz rayon polis idarəsində 4 saat saxladılar, mənim 4 qavurqam qırılıb. Elə bir mən orada elə özümü hiss elədim ki, bu müharibə dövründə bizə ermənilərdə plen düşürdü, əsr düşürdü. Bizdən də onlara əsr düşürdü. Mən Gəncə şəhər Kəpəz rayon polis şöbəsində mən özümü erməni əsirliyində hiss elədim. Mən orada tez-tez elə bir çığırırdım, mən ölürəm, mən ölürəm, mən həkim, həkim. Nəhayət məni qaldırdılar üçüncü mərtəbəyə, ikinci mərtəbəyə. Orada dedilər, bölmə rəisidir, nə bilmir, əməliyyat rəisidir, Adil müəllimdir. O, həmən o dövlət yol polisinin əllə çəkdiyi telefonuna belə baxdı, dedi, səni tutacam, nə olsun sən Qarabağ əlisən, siz nə qarışsınız, elə hara gedirsiniz, əlinizdə qinşqan çıxarırsınız, deyirsiniz Qarabağ əliyi. Mən müraciət edirəm hörmətli prezidentimizə, mən müraciət edirəm Daxili İşlər Nazirini, cənab Vilayət Eyvazova. Düzdür, belə deyirlər də, belə bir atalar sözü var, meşə çaqqalsız olmaz. Sizin və Azərbaycan xalqının adına ləkə gətirən, sizdən artıq dərəcədə xahiş edirəm, bu polislərin ötəsindən gələrsiniz. Bu, elə bir qurma bir iş qururlar. Bunu mən sizə tam məsuliyyətimlə deyirəm. Cənab Prezident, cənab Nazir, Daxili İşlər Naziri. Mən bunu sizə tam məsuliyyətimlə deyirəm. Bunlar belə bir qurma iş qururlar. Vətəndaşı şərləyərək polisə orada özlərindən protokol, akt yazırlar, polisə müqamət belə. Yəni, mən burada yatarkən bəlkə bir neçə adam gəldi, prokuraturaya çağırdılar, getdim prokuraturada, prokuraturada görüşətdilər, neçə adam vuruqlar, döyüklər. Amma bunların ölkəsindən təəssüflər olsun ki, bugünkü günə kimi gələn yoxdur. Şikayətçisiz deyirsiniz. Bəli, özüm də şikayətçiyəm, belə Azərbaycan xalqının belə şərəfsiz, belə qeyrətsiz, polisə ləkə gətirən polislərini Azərbaycan xalqının prezidenti, hörmətli, izzətli, bizə qarşı hörməti olan, Allah canını sağ eləsin, prezidentimizə müraciət edirəm, şikayət edirəm. Vilayət Eyvazov, Daxili İşlər Naziri, onun bir neçə dostumla tanışım var, o gənsliyində nə cür mərd oğlan olub, ondan xahiş edilən belə polislərin ötəsindən gəlsin, Qarabağ əlinə əl qaldırmaq, Qarabağ əlindən rüşvət almaq, Qarabağ əlini şərləmək, elə bir
təsəvvür edin ki, bizi hələ bugünkü gündə müharibə devrində yaşayırıq. Məni erməni yaraladı, Azərbaycan polisi də belə polisə ləkə gətirən. Mənim 4 qabırqamı qırdı. Və polis idarəsində mən nə cür çığırdım, nə cür zarıdım, nə cür imdat, bana skoru belə çağırmadılar. Bir saat yarımdan sonra gəldi, ağrı kəsən skor pomoş iynə vurdu. Və bizim Qarabağ əlləri polis idarəsinin qabağını yığışıb, oradan prokurorluğa gedib şikayət edib, prokurorluqdan zəh gələndən sonra, 4 saatdan sonra oradan mənim bıraxdı. Orada mənim bildirdilər, günahkar sənsən, səni tutacaq, bu videoya bax, özlərindən video çəkiblər, şərliflər. Neçə gündür burada yatırsınız? Mən 10 gündür, 12 gündür yatıram. Səhətiniz necə davam? Səhətimi sifdə qeyri kafi idi, 4 gün yatamamışam ağrıdan. Doktorlar da müalicə edib, ondan başqa cənab prezident, mən sizə müraciət edirəm. Gəncə şəhərinin səhiyyəsi belə götürəndə sıfır vəziyyətindədir. Gəncə şəhərində dövlət banisəsində bir dənə KT, bir dənə MRT işləmir. Bax, şəxsən mən getmişəm Gəncə şəhərinin baş səhiyyə idarəsinə, demişəm ki, bax, bu yararlanda məni KT eləmək lazımdır. Mənə bildiriblər ki, devlətin heç birində KT-lər işləmir. Özəldə də 130, 150, 112 manat elə bir qiymət var. Qiymət var. Beynəlxalq bir xəstəxanaya getdim özələ. Orada da sağ olsunlar, dedilər, hörmətli prezidentin tapşırığı var. Sizə 50% ilə keçə bilərik. Bu da mənim bax KT-dən keçdi. Neçə manat verdiniz buna? 81 manat vermişəm. Hı-hı. Bunu verməmişdən əvvəl mən getmişəm səhiyyə. Bildim, şikayət elədiniz, baxmadılar və getdiniz KT olunuz. Hal-hazırda saxlanma şəraitiniz necədir? Bax, burada xəstəxanada şəraitlər necədir? Hal-hazırda saxlanma şəraitim belədir. Həkim mənə yaxşı qulluq edib. Ümumiyyətlə, xəstəxananın vəziyyəti necədir? Ümumi xəstəxananın vəziyyəti çox sıfır vəziyyətdədir. Mən bayaq getdim, ayaq yolu demək olar ki, pis vəziyyətdə idi. İndi içəridə vəziyyət necədir? Ümumiyyətlə. Xəstəxananın, dövlət xəstəxanalarının ümumiyyətcə, mən prezidentə müraciət edirəm. Qarabağ əllərinə pulsuz iynə dərman verilir. Cənab prezident, onu yeyirlər. Elə bir, onu bizlərə çatdırmırlar. Cənab prezident, bizim Qarabağ əlli kimi hansı bir dövlət banisəsinə, dövlət klinikasına gediriksə, orada bizə elə bir insanlardan, başqa insanlardan pul alırlar, KT-yə salırlar. Bizə deyirlər ki, işləmir. Aynen. Şəxsən mənim özümün başıma gələn... Pul verməyəcəyinizi bilib ona görə bəli, deyirlər. Başdan edirlər. Pul verməyəcəyi başdan edirlər ki, işləmir.